Araşdırmalar göstərir ki, ətraf mühitin çirklənməsində müasir standartlara uyğun olmayan yanacaqlardan istifadə nəticəsində avtomobillərdən ayrılan zəhərli qazlar böyük rol oynayır. Bu zəhərli qazlar insanlarda onkoloji və digər bir sıra xəstəliklərə səbəb ola bilir. Bu səbəbdən ölkələr daxili yanma mühərrikli avtomobillərdən imtina barədə düşünür. Elektromobillərin xeyrinə müxtəlif formada işlər aparılır. BMT və digər aidiyyatı qurumlar tərəfindən nəqliyyat emissiyalarının azaldılması və daha təmiz nəqliyyat növlərinin təşviqi ilə bağlı çağırışlar artır. Dizel yanacağının qiymətinə gəldikdə, son qərara qədər ən ucuz dizel yanacağı ölkəmizdə idi. Əməkdaşlarımız müqayisə aparıb, ətraflı sujetdə izləyək. Atmosferə atılan zərərli qazların emissiyasını azaltmaq məqsədi ilə elektromobillərə keçidi sürətləndirmək üçün əksər ölkələrdə artıq AI-92 markalı benzin istehsal olunmur və satılmır. Dizel yanacağının istehlakının azaldılması məqsədi ilə isə qiyməti benzinin qiymətindən yüksəkdir. Məsələn, qardaş Türkiyədə dizel yanacağının qiyməti bizim valyuta ilə desək 2 manat 12 qəpik, qonşu Gürcüstanda 2 manat 2 qəpik, Avropa ölkələrində, məsələn, Almaniyada 3 manat 5 qəpik, Fransada 3 manat 14 qəpik, Yunanıstanda 3 manat 3 qəpik. Başqa bir diqqət çəkən məqam, Birləşmiş Ərəb Əmirliklərində AI-95 markalı benzinlə dizelin pərakəndə satış qiyməti demək olar ki, eynidir. 95 markalı benzin 1 manat 39 qəpik, dizelin qiyməti isə 1 manat 33 qəpikdir. Yəni, cüzi fərq var. Ölkəmizdə isə dizel mühərrikli avtomobillər narahatlıq doğurur. Belə ki, 2021-ci ildə ölkəyə 21.400, 2022-ci ildə 21.800, ötən il isə 32.100 avtomobil gətirilib. Göründüyü kimi, dizel mühərrikli avtomobillərin ölkəyə idxalında hər il artım var. Bu isə narahatlığı artırır. Çünki dizel mühərrikli avtomobillər havanı daha çox çirkləndirir. İstənilən bir yanacağın yandırılması zamanı atmosferə külli miqdarda karbon qazı daxil olur. Bu karbon qazı yer kürəsinin iqliminin istiləşməsində əhəmiyyətli rola malikdir. Buna görə də bu qaz istixana qazı adlanır. Karbon qazının atmosferə daxil olması nəticəsində hal-hazırda planetimizin orta illik temperaturu getdikcə artır və bununla bağlı digər fəsadlar, quraqlıqlar, eyni ilə daşqınlar, təbii fəlakətlər müşahidə olunur. Nəzərə almaq lazımdır ki, avtomobillərin çoxalması nəticəsində havanın çirklənmə dərəcəsi də artır. Bu da elektromobillərə keçidin sürətləndirilməsini daha zəruri edir. Hibrid və elektrik avtomobilləri Azərbaycana gəldikcə yanacağın yandırılmasında azalma müşahidə olunur. Mən bununla əlaqədar xüsusilə hibrid avtomobillərini getdikcə Avropada, Amerika Birləşmiş Ştatlarında, dünyanın iri ölkələrində elektrik avtomobillərində daha çox tələbat artır. Elektrik avtomobilləri iri şəhərlərdə havanın təmizlənməsində çox mühüm rola malikdir. Qeyd edək ki, son illərdə ölkəmizə avtomobil idxalında hibrid və elektrik mühərrikli avtomobillərin sayında artım müşahidə edilib. Son illərin statistikasına nəzər salmaqla bunu görmək olar. 2021-ci ildə ölkəyə 12.900 hibrid avtomobil idxal olunub. 2023-cü ildə bu göstərici 14.100 olub. Elektromobillərin idxalında isə kəskin artım qeydə alınıb. 2021-ci ildə ölkəyə cəmi 200, 2023-cü ildə isə 3.100 elektromobil idxal olunub. Bu rəqəmin bu il və qarşıdakı illərdə əhəmiyyətli dərəcədə artacağı şübhə doğurmur. Əkbər Əlizadə, Fatimə Salmanova, Sərdar Əliskəndərli, ATV Xəbər.